Ümumiyyətlə, bugün yanımda bir müsahibim var. Sosial media üzrə məsləhətçidir mənim müsahibim. Ələmdar Manafov yanımdadır. Sabahınız xeyir olsun deyirəm. Sabahınız xeyir, xoş gördük sizlərə. Necəsiz? Yaxşıyam, sizlər yaxşı olasınız. Çox sağ olun, təşəkkür edirəm. Elə istəyirdim ki, bizi izləyən izləyicilərimiz üçün bundan danışaq ki, sosial mediada marketing, ümumiyyətlə, şəxsi brending necə yaradılır? İlk öncə şəxsi brendi fikirləşsə, bu bir biznesdir və buna başlamamışdan öncə sahə üzrə məlumatımız olmalıdır. Məsələn, hər hansısa bir sahəni seçiriksə, bu sahə haqqında ilk öncə məlumat toplamalıyıq. Daha sonra isə sosial mediada bunu inkişaf etdirə bilərik və daha çox insan auditoriya qarşısına çıxa bilərik. Bəs ümumiyyətlə, bu auditoriyanı özümüzə cəlb etmək üçün sosial mediada paylaşımları necə etməliyi və hansı başlıqlar altında etməliyik ki, bizi daha çox auditoriya izləsin? Deməli, sosial media haqqında axtarış motorları var, hansılar ki, Google-dır, Yandex-dir, Bing-dir. Saytlar var ki, hansı ki, orada alqoritm olaraq bütün məlumatlar toplanır ki, yəni insanlar daha çox hansı başlıqlar altında suallar axtarır. Məsələn, dietologiya ilə bağlı hansı sualları axtarırlar, daha çəkini tez artırmaq və yaxud azaltmaq. Bu barədə axtarırlar və oradan biz artıq kontentlər, mövzular seçirik ki, hansı mövzular üzrə, yəni trenddə olan mövzular haqqında paylaşımlar edir. Və bunu tapandan sonra artıq planlama gəlir. Yəni planlı olaraq biz paylaşırıq ki, məsələn, həftə ərzində 3 dəfə və yaxud 5 dəfə postlarımızı paylaşaq ki, yəni insanlar artıq biləcəklər ki, biz hansı günlərdə hansı postlarımızı paylaşırıq. Yəni əsas burada paylaşılan müddət, daha doğrusu paylaşma müddəti önəmlidir onda. Bəli, yəni vaxtı da ayarlamalı ki, hansı zaman paylaşacağıq və insanlar artıq belə deyim də bir əzbərləyəcəklər ki, məsələn, bu səhifə saat 11-də və yaxud axşam saat 5 radələrində paylaşım edir və bu deyim kimi də var, kəşfiyyat deyimi, kəşfiyyat əslində yoxdur. Yəni bizim kontentimiz maraqlı olmalı, çəkilən videolar keyfiyyətli olmalıdır və əsas da kontentimiz trenddə olan bir mövzu olmalıdır. Yəni insanlar daha çox bunu axtarmalıdırlar ki, və daha çox izlənilsin və kəşfiyyata düşsün həmin videolar. Bəs kontent olaraq daha çox hansı kontentlər məşhurdur deyim və yaxud ümumiyyətlə daha çox istifadə olunur deyim. Bu sahədən asılıdır. Məsələn, yenə qeyd edirəm, fitness müəllimi ola bilər, ingilis dil müəllimi ola bilər. Yəni hər hansı bir biznes sahə varsa, o sahəyə uyğun biz həmin qeyd etdiyim kimi axtarış motorunu artıq biz bilirik ki, məsələn, bu sahəyə görə məsələn hansı mövzular aiddir. Yəni dietoloqda qeyd etdiyim kimi çəki azaltmaqdır və yaxud niyə dietan yarımçıq saxladım belə trend mövzular var. İnsanlar daha çox bu mövzulara maraqlanır və həmin o mütəxəssislər bu suallara cavab verəndə artıq insanlar üçün belə deyim, o suallara cavab tapmış olurlar. Bilirsiniz ki, hazırda hər kəsin, kiçikdən böyüyə hamı sosial mediadan istifadə edir və sosial medianın əlimizdən alınması bizim üçün dəhşətli bir hadisəyə çevrilir. Bəs biz bu sosial mediamızı necə qoruya bilərik təhlükələrdən? Burada əlbəttə ki, mobil nömrədən söhbət gedir, e-mail adresdən söhbət gedir və bizim şəxsi vəsiqəmizdə söhbət gedir ki, biz bunları sosial mediada qeyd etməliyik. Bəzən insanlar çəkinirlər, gizli profildən istifadə etmək istəyir. Bunu məsləhət görmürəm, çünki əgər onların hesabları bağlananda və yaxud oğurlananda artıq Instagram və yaxud digər sosial şəbəkələr bizdən həmin məlumatları istəyir və əgər biz onları qeyd etməmişiksə, əfsuslar olsun ki, biz onları əldə edə bilməyəcəyik. Amma təhlükəsizliyi artırmaq üçünsə biz əlbəttə ki, 2-faktor identifikasiyada həm WhatsApp nömrəsində qeyd edə bilərik, həm telefon nömrəsindən, e-mail adresindən əgər biz qeyd etsək və artıq heç bir təhlükədən söhbət gedə bilməz. Aydındır, çox sağ olun. Bəs ümumiyyətlə, bilirik ki, SMM dedikdə bəzi doğru bilinən yanlışlar var. Bəs sizi narahat edən bu doğru bilinən yanlışlardan hansılar var? Biraz küçük düşürmə kimi olur ki, bu vəzifə yaxşı vəzifədir, amma əslində bu vəzifə sosial media menedjeridir. Yəni menedjer olaraq idarə etmə səviyyəsində isə bu vəzifə aşağı vəzifə deyil və bir çox səlahiyyətləri var. Biz də Azərbaycanda səhifə idarə etmək kimi nəzərdə tutulur, amma burada səlahiyyətlər əslində genişdir. Yəni burada reklam targetinqlə söhbət gedir, reklam marketinqi bilməlidir və əsasən də ki, planlamanı bilməlidir. Yəni hansı vaxtlarda postları paylaşaq, səhifəni düzgün idarə edək, düzgün auditoriyanın qarşısına çıxaraq. Çünki bizim hər mövzuya görə səhifələrimiz fərqlidir və bu belə deyək, ciddi fikir verməli bu punktuallığa ki, hansı mövzu paylaşımlar edirik. Ümid edirik ki, bizi izləyən izləyicilərimiz də buna diqqətlə yanaşarlar. Sizə çox təşəkkür edirik və uğurlar arzulayırıq. Mən təşəkkür edirəm, çox sağ olun, təşəkkürlər. Çox təşəkkürlər. İkinci saatdan bizdən bu qədər, üçüncü saatda görüşmək dəyilə.